Naxçıvandan narazılıqlar gəlməyə davam edir. Bir çoxlarında Talıbov rejimindən sonra vəziyyətin müsbətə doğru dəyişəcəyi təəssüratı yaransa da, gedişat onu göstərmir. Hərbiçi xanımı Hacıyeva Gülşən kanalımıza müraciət edərək 24 il hüquqşünas işlədiyikən Təsərrüfatı Nazirliyində Xəyalət Dadaşovanın göstərişi ilə qanunsuz olaraq işdən çıxarıldığını deyir. Dəfələrlə səlahiyyətli nümayəndəyə və əməkdaşlarına müraciət etsə də, heç bir nəticə əldə etməyib. Ətraflı sujetimizi izləyək. Müzəffər ordumuzun Ali Baş Komandanı Cənab Prezidentim İlham Əliyevə, o cümlədən Vitsə Prezidentim Mehriban xanım Əliyevəyə buradan təkrar olaraq müraciət edirəm. Müraciət etməkdə məqsədim mənim 2 ay öncə bundan sosial şəbəkələrdə, mətbuat səhifəsində işimlə bağlı olaraq olan müraciətin nəticələridir. Bildirmək istəyirəm ki, mən 24 il Naxça Muxtar Respublika Kənd Təsərrüfatı Nazirliyində hüquqşünas vəzifəsini icra etmişəm. Lakin 2023-cü ilin aprel ayının 19-undan həmin vəzifədən qeyri-qanuni olaraq həmin qurumun rəhbəri Xəyalət Dadaşova tərəfindən qeyri-qanuni olaraq azad olmuşam. Azad olunan vaxtdan Naxça Muxtar Respublikasının İnzibati Məhkəməsinə müraciət etmişəm. O cümlədən Naxça Muxtar Respublikasının daimi nümayəndə rəhbərliyinə müraciət etmişəm və daimi nümayəndə rəhbərin müavini Samir Seyid Əhmədli tərəfindən qəbul olunsam da, bu işin ancaq məhkəmə orqanlarına aid olan məsələsi olduğunu izah etmişdi mənə. Bundan sonra mənim İnzibati Məhkəmədə 8 ay müddətində işimlə bağlı proses davam etmiş, lakin 8 aydan sonra bayramda mənim hüquqlarım bərpa olmayaraq bir daha Naxçıvan Muxtar Respublikasında hüquqlarım bərpa olmadığı üçün təkrar mən tərəfindən apellyasiya şikayəti verilmişdir məhkəmə orqanlarına. Yenidən mən məhkəmə orqanına apellyasiya şikayətimlə bağlı proses davam etsə də, amma yenə də həmin apellyasiya şikayətim nəticəsiz qalaraq bayramda hüquqlarım bərpa olmamışdır. Bildirmək istəyirəm ki, buradan efir vasitəsilə Ali Baş Komandanıma, o cümlədən xanım Mehriban Əliyevaya, mənim bir hərbiçi ailəsi olmaqla, o cümlədən illərlə Muxtar Respublika Kənd Təsərrüfatı Nazirində hüquqşünas kimi çalışmağa baxmayaraq, dəfələrlə sizin Muxtar Respublikaya təyin etdiyiniz daimi nümayəndəliyə, o cümlədən Ali Məclis sədrin vəzifələrini icra edən sədr müavininə müraciət etsəm də, bu müraciətimin heç bir əsası olmamışdır. Hətta sədr səlahiyyətlərini icra edən Anar İbrahimov tərəfindən qəbul olunsam da, mənim işim bərpa olunması qeyri-qanunlu hesab olunmuşdur və bu işin ancaq məhkəmə orqanlarına aid olduğu fikri mənə bildirilmişdir. Mən ilk öncə azad olunan vaxtdan daimi nümayəndəliyə müraciət etsəm də, daimi nümayəndənin rəhbərin müavini Samir Seyid Əhməd tərəfindən belə bir fikir mənə irəli sürülmüşdür ki, bir hüquqşünas olaraq sizin hüquqlarınız məhkəmə prosesində hüquqlarınız bərpa olunmalıdır. Sizin qeyri-qanuni işindən azad olunmağınızı ancaq məhkəmə orqanı bərpa edə bilər. Lakin əgər bu məhkəmə orqanı sizin hüquqlarınızı bərpa etməsə, bizi Azərbaycan Respublikasının prezidenti bura təyin edib və biz vətəndaşların hüquqlarını burada bərpa edib, onların kadrların işsiz kənarda qoymamaq üçün ancaq bura biz təyin olunmuşuq fikirləri ilə mənə bildirmişdir. Bundan sonra mən azad olunan bir dövrdən bugünə qədər, yəni avqust ayının 13-ü 2024-cü ilə qədər, bu tarixə qədər mən Prezident Administrasiyasına yazılı şəkildə müraciət etmişdim. Bildirmək istəyirəm ki, həmin müraciətin əsası, yəni sənəd olaraq bu efir vasitəsilə də göstərirəm burada. Həmin administrasiyasına göndərilən cavab məktubu Naxça Muxtar Respublika Ali Məclisi vəzifələrini icra edən müavin Anar İbrahimova və daimi nümayəndəyə sürəti təqdim olunmuşdur və Naxçıvan Muxtar Respublika Ali Məhkəmənin apellyasiya məhkəməsinə sürəti təqdim olunmuşdur. Yenə də bu sənəd, administrasiyadan yönələn bu sənədin heç bir əsası Muxtar Respublikada təmin olunmamışdır. Bundan sonra mən iyul ayının
2024-cü ilin il ayının 28-də çıxış etdikdən sonra efir vasitəsilə və bu çıxışımdan sonra dərhal sonra bildirmək istəyirəm ki, daimi nümayəndəlik məktub şəklində Muxtar Respublika Məşğulluq Mərkəzinə məktub göndərmişdi mənim bayramımda və bir hüquqşünas olaraq həmin məşğulluq mərkəzindən müəyyən qurumlarda işlə təmin olmağımla bağlı göstəriş verilmişdi. Lakin həmin qurumlara müraciət etsəm də həmin qurumların bizim öhdəmizdə olmayan məsələdir. Bu ancaq ailə məclis səviyyəsində və daimi nümayəndənin fəaliyyətlərini icra edən şəxs tərəfindən bizə ancaq bu göstəriliş, bu xahiş olunula bilər və sizin yenidən işə burada götürülməsi üçün biz köməklik edə bilərik. Lakin buna baxmayaraq təkrar həmin quruma müraciət eləsəm də həmin qurumun səlahiyyətlərini icra edən Fuad Məlum Nəcəflinin mavini Samir Seyid Əhmədli tərəfindən yenə də bir rəsmi olaraq cavab almadım və onun köməkçisi belə mənə bildirdi ki, Samir Məlum bildirir ki, bizim Muxtar Respublikada səlahiyyətimiz bu heç bir bizim sizə kömək etməyimiz məqsəd daşımır. Daha doğrusu səlahiyyətimiz yoxdur və biz burada fəaliyyət göstərsək də bir kadra, bir hüquqşünasa hər hansı bir işlə təmin olmağa heç bir köməkliyimiz dəyə bilməz. Mən dərhal olaraq bu fikirdən sonra bir daha da efir vasitəsilə Ali Baş Komandanıma və çox hörmətli xanım, Mehriban xanıma müraciət etmək qərarına gəldim və sizdən çox-çox xahiş eləyirəm. Mənim Muxtar Respublikada ildən artıqdır bir hərbiçi ailəsi olaraq işsiz olduğumu, o cümlədən mənim hüquqlarımın Muxtar Respublikada bərpa olunmasına qanunlu şəkildə köməkli etməyinizi sizdən çox xahiş edirəm. Diqqətiniz üçün minnətdaram. Ümid edirik ki, hərbiçi xanımının şikayəti araşdırılıb, haqq-ədalət çərçivəsində həll olunacaq. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.